gün danışanım seansda belə bir ifadə işlətdi ki, Günay xanım, mənim münasibətim mənim istədiyim zamanda bitəcək. Təsəvvür edin, belə bir partnyorla birlikdəsiniz. O bu sözləri sizə açıq-aydın demir, amma ola bilər ki, sizə qarışıq siqnallar göndərir ki, siz öz dünyanızda ikiləmlərə düşürsünüz. Məsələn, münasibətiniz gözəl davam edərkən və hətta dərinlik artmağa başlayanda partnyorunuz geri çəkilməyə başlayır. Digər, deyəlim ki, aranızda hər hansı bir konflikt baş verib, konflikti həll etmək əvəzinə, oturub danışmaq əvəzinə partnyorunuz qaçmağı üstün tutur, məsafə saxlayır, susur, hisslərini təmiz bağlayır. Digər bir nüans niyyətin qeyri-müəyyənliyi. Bəzən belə bir münasibətlərdə qarşı tərəf özünü sorğulamağa başlayır ki, bu insan mənimlədir ya deyil, ya məni istəyir, istəmir kimi siz özünüzü sorğulamağa başlayırsınız. Həmçinin isti-soyuq taktikalarını da görə bilirik münasibətdə. Necə? Bugün sizinlə qayğıkeş, diqqətçil, hər şey yolundadır. Amma sabah bir gün başlayır sizə yad birisiymiş kimi davranmağa və münasibətdən uzaqlaşmağa. Qüsursuzluq anlayışı. Münasibətdə kiçik bir şey onların xoşlarına gəlməyəndə qarşı tərəf problemlidir, qarşı tərəf doğru insan deyil deyə etiketi yapışdırırlar. Çünki onların zehni davamlı ideal axtarır. Görüntülərində güclü, özündən əmin, soyuq, heç nədən təsirlənməyən görüntüləri olsa da, bu əslində onların özlərini qoruma mexanizmasıdır. Bir sözlə, siz bu insanlarla münasibətdə olanda tez-tez ikiləmlərə düşürsünüz, münasibətinizi və özünü sorğulamağa başlayırsınız. Sanki o insanlar münasibətə girəndə bir ayağı çöldəymiş, bir ayağı qapıdaymış kimi davranmağa başlayır. Bu davranışlar daha çox qaçınqan bağlanma stilinə sahib insanlarda görülür. Onlar münasibət istəyirlər, sevgi istəyirlər. Amma yaxınlıq artanda yaralana biləcəklərindən qorxurlar. Ona görə də yaxınlıq artanda beyində belə bir siqnal yaranır. Təhlükə var, uzaqlaş. Uzaqlaşanda isə özlərini güvəndə hiss edirlər. Ancaq ki, zaman sonra yenidən partniyora ehtiyac duyurlar və isti-soyuq döngüsü başlayır. Sanki onların zehnində belə bir avtomatlaşmış sistem var. Yaxınlıq, təhlükə, məsafə, güvən.